Goranboyda kəndlilərin heyvandarlıq təsərrüfatlarına yırtıcı heyvan hücumlarının intensiv hal alması Ekologiya və Təbii Sərvətlər Nazirliyini hərəkətə keçirib. Vətəndaşların çoxsaylı müraciəti nəzərə alınaraq canavarların hücum edərək kənd təsərrüfatı heyvanlarına zərər vurması ilə bağlı nazirlik tərəfindən işçi qrup yaradılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Azərbaycan Azərovçu İctimai Birliyinin əməkdaşlarından ibarət qrup vətəndaşların təhlükəsizliyinin təmin olunması və onların əmlakına zərər vurulmasının qarşısının alınması məqsədi ilə sözü gedən ərazini nəzarətə götürərək vəhşi heyvanların sayının tənzimlənməsi ilə bağlı tədbirlərə start verib. Yaradılan işçi qrupu yırtıcıların hücumuna daha çox məruz qalan rayonun Boluslu və Eyvazlılar kəndinin sakinləri ilə görüşərək ehtiyat tədbirlərini müzakirə ediblər. Əhalinin şəxsi təsərrüfatında olan heyvanların qorunması məqsədi ilə həmin ərazini daha yaxşı tanıyan, ərazini deməli xüsusiyyətlərinə bələd olan adamlar tərəfindən və bir də hər hansı bir xoşagəlməz hadisə baş verməməsi üçün təbii ki, ovçuluq qaydalarını, ov silahı ilə rəftar qaydalarını daha səriştəli, dəqiq bilən adamlar tərəfimizdən seçildi, təyin olundu və müvəqqəti qrup yaradıldı. Ki, həmin ərazidə bir daha yırtıcı heyvanların hücumu baş verərsə, zərurət yarandığı halda bunun zərərsizləşdirilməsi üçün.